Asan xidmət modeli Tanzaniyada da tətbiq ediləcək. Bu barədə məlumat Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyevin Tanzaniyaya səfəri zamanı verilib. Ölkənin İnformasiya, Kommunikasiya və İnformasiya Texnologiyaları Naziri Nape Nnauye Asan xidmətin fəaliyyətindəki müasir texnologiyaların və innovativ həllərin ölkəsində tətbiqində maraqlı olduqlarını bildirib. Ölkəmizin bu sahədə təcrübəsinin öyrənilməsi məqsədilə Tanzaniya nümayəndə heyətinin Azərbaycana səfərinin təşkil olunması və anlaşma memorandumunun imzalanması barədə razılıq əldə olunub. Asante Ming, thank you. Asante bizim dildən tərcümədə təşəkkür deməkdir və mən bildiyimə görə asan sözü sizin dilinizdə də məhz asan mənasını daşıyır. Beləliklə, nə vaxt bir şeyi asanlaşdırsanız, buna görə təşəkkür ifadə olunur. Bu iki söz bir-birinə bağlıdır. Mən şadam ki, indi bizim ölkəmizin dövlət xidmətlərini təkmilləşdirmək üçün asan və asanteni bir araya gətirdik. Biz Asan xidmətin nümayəndə heyəti ilə görüşməyi çoxdan istəyirdik. Görüşdə Azərbaycanın vahid məkandan dövlət xidmətlərinə çıxışı təmin edən Asan xidmət konsepsiyası barədə bilik və təcrübə mübadiləsi aparmaq imkanımız oldu. Biz Azərbaycanın dövlət xidmətlərinin göstərilməsi sahəsində çox şeyə nail olduğunun şahidi olduq.